İl yarımdır Qərb Azərbaycan icması, Qərb Azərbaycana qayıdış konsepsiyasının müddəalarının həyata keçirilməsi ilə bağlı fəaliyyət göstərir və bu prosesə demək olar ki, ölkədəki bütün qurumlar qoşulubdur. Bugünkü tədbirimizdə Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin Qərb Azərbaycan qaçqınlarının atababa yurtlarına qayıdışı ilə bağlı hazırladığı məruzənin təqdimatına həsr olunubdur və ADA Universitetinin məzunlarının hazırladığı hörmətli Fərid Şəfiyevin rəhbərliyi altında hazırladığı məruzənin bir çox detalları bura yığılan mütəxəssislər tərəfindən müzakirə olunur. Bu məruzədə bizim qayıdışımızın bir çox aspektləri öz əksini tapıbdır. 5 bölmədən ibarət olan bu məruzədə eyni zamanda xeyli dərəcədə siyasi, diplomatik təkliflər öz əksini tapıbdır və bu məruzənin bir əhəmiyyəti də ondan ibarətdir ki, onun müəllifləri həmin məruzəni ingilis dilində hazırlayıblar və bu məruzə müəyyən elektron variantında saytlara yerləşdiriləcəkdir və bunlar bizim Qərbi Azərbaycan həqiqətlərini dünyaya çatdırmaq istiqamətində mühüm addımlardan biridir.